Bir daha sabahınız xeyir olsun əziz tamaşaçılarımız və vaxt vədə yetişdik. Biz proqramımızı anons edərkən sizə söyləmişdik ki, çox maraqlı bir sərgi, inklusiv sərgi keçirilib. Bu haqda elə sərginin öz yaradıcılarından istəyirik ki, informasiyanı sizə çatdıraq. Düşünürəm ki, sizin də maraq dairənizdə olacaq. Bəli, elə sərginin adı özü haqqında çox şey deyir. Çərçivədən kənar adlı sərgi, inklusiv incəsənət sərgisidir. Sərgidə nələr baş tutub, sərgi iştirakçıları hansı nümunələri orada göstəriblər. Bu barədə elə ətraflı təşkilatçıların öz dilindən eşitək. Dadlı Sosial Sahibkarlıq Müəssisəsinin rəhbəri Məhbubə Əliyeva bizimlə bərabərdir. Həmçinin Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin əməkdaşı Jalə Muradovanı da salamlayırıq. Xoş gəlmişsiniz Jalə xanım. Hər ikinizə salamlayırıq. Sabahınız xeyir olsun. Təşəkkür edirik gəldiyiniz üçün. Bəli, minnətdarıq sizə gəldiyiniz üçün. Ümumiyyətlə, gəlin buradan başlayaq. Daddi. Bax, belə adlandıraq sizin sahibkarlıq müəssisəsini və söylədiyimiz kimi çərçivədən kənar adlı belə bir inkluziv tədbir keçirilib. Ümumiyyətlə, bu adlar hansı zərurətdən yarandı, nə məqsədlə yarandı? Bax, ilk olaraq bundan başlayaq söhbətimizə. Əvvəlcə təşəkkür edirəm dəvətiniz üçün. Deməli, dünyada hər il mart ayının 21-də Down sindromlar günü, Dünya Down sindrom günü kimi artıq BMT tərəfindən 2012-ci ildən bəri hər il davamlı şəkildə Down sindromların cəmiyyətə inteqrasiyası, onlar haqqında davamlı şəkildə məlumatların verilməsi, insanlar daha məlumatlı olması üçün mütəmadi olaraq fərqli tədbirlər, kampaniyalar, ümumiyyətlə mart ayı Down sindromların ayıdır və onunla bağlı fərqli formatlarda tədbirlər təşkil olunur və biz də buna görə planladıq ki, çərçivədən kənar adlı. Yəni, çərçivədən kənar nə üçün bu adı seçdik? Çünki bəzən insanları fərqli çərçivələrə, limitlərə salırıq. Ona görə də, yəni, Down sindromlu şəxslərdə onlar çox yaxşı bacarıqları, çox xüsusi istedadlıdırlar və istəmirik ki, onların hansısa bir limitliyək, çərçivələrə salaq. Bununla bağlı biz SOCAR-ın, SOCAR Midstream Qaz Əməliyyatlar şirkətinin, BP-nin, Paşa Holdingin, Regional İnkişaf İctimai Birliyinin, Yarat Mərkəzin, Qayıq İctimai Birliyinin tərəfdaşlığı ilə bərabər Daddının icraçılığı ilə bir çərçivədən kənar adlı tədbir təşkil etdik. Bu tədbirdə 40 Down sindromlu gənc yaş fərqi olmadan orada iştirak etdilər və öz bacarıqlarını göstərdilər. Yarat Mərkəzdə əvvəlcə onların bir-iki günlük workshopları keçirildi və o workshopda öz rəsimlərini hazırladılar. Daha sonra rəsimlərin sərgisi keçirildi və sərgi çox böyük maraqla, onlar özləri tərəfindən də çox böyük maraqla qarşılandı. Oradan deməli rəsimlər satışa çıxarıldı və gələn gəlirlər hamısı bu 40 nəfər Down sindromlu şəxslər arasında bərabər şəkildə bölüşdürüldü. Sosial həmrəyliyi təşviq etmək üçün həqiqətən də çox gözəl atılmış bir addımdır. Biz kadrlarda da izlədik. Yəni, gənclərimiz üçün bu şəraitin təşkil olunması çox önəmlidir, çox vacibdir və mən şəxsən özüm də tanıyıram. Dəfələrlə digər bir verilişdə qonağım da oldular. Onlar çox istedadlıdırlar. Sadəcə onların daxilindəki o istedadı üzə çıxarmaq lazımdır. Musiqi alətlərimizdə çox gözəl çalmağı bacarırlar, rəsm tabloları yaradırlar. Yəni, fərqli yöndən onların o daxilində olan potensialı üzərə çıxarmaq üçün düşünürəm ki, bu cür layihələrin olması çox vacib və önəmlidir. Bax, kadrlarda da izləyirik. Hazırda təsviri sənətlə məşğuldurlar. Bax, bu çox sevindiricidir. Onların bir fərqli yanaşmaları olur. Bu məqamı da söyləyək. Siz də bax, belə bir yanaşma üçün çox gözəl bir mühit təqdim edirsiniz və əhsən deyirik sizə. Bu arada Heydər Əliyev Fondunun bu tədbirdə iştirakı, Heydər Əliyev Fondunun təşəbbüsü burada da dalınmazdır. Mən elə istərdim ki, sözü sizə verim. Buyurun, siz bu haqda Jalə xanım ətraflı danışın bizə. Mən də dəvət üçün təşəkkür edirəm. Mən Heydər Əliyev Fondu Regional İnkişaf İctimai Birliyinin əməkdaşıyam. Regional İnkişaf İctimai Birliyi bugünə qədər sağlamlıq imkanları məhdud olan şəxslərlə bağlı müxtəlif layihələr və tədbirlər həyata keçirmişdir. Bu həyata keçirilən tədbirlər və layihələr onların sosial rifahının yaxşılaşdırılması, həmçinin cəmiyyətə sıx inteqrasiyasının təmin olunması və inkluziv cəmiyyət və inkluziv təhsilin inkişafına yönəldilmişdir.
Bu istiqamətdə İctimai Birlik bu günə qədər davamlı olaraq uşaqların sağlamlıq problemlərinin həlli, onların sosial problemlərinin həlli, eyni zamanda xüsusi bacarığı olan uşaqların bacarıqlarının aşkara çıxarılması və inkişaf etdirilməsi, valideyn qayğısından məhrum uşaqların, valideyn himayəsindən məhrum və xüsusi qayğıya ehtiyacı olan uşaqların təlim və təhsilə yönləndirilməsi, eyni zamanda az təminatlı ailələrin və digər həssas kateqoriyadan olan uşaqların dünya görüşlərinin və təhsilinin inkişaf etdirilməsi ilə bağlı müxtəlif layihələr həyata keçirilmişdi. Regional İnkişaf İctimai Birliyi həmçinin tərəfdaş qurumlarla əməkdaşlıq çərçivəsində həyata keçirdiyi inklüziv layihələr sayəsində təhsildə inklüziv təhsildə peşəkar kadr hazırlığı, müasir təlim və tədris materiallarının hazırlanması, eyni zamanda məktəblərdə maddi resursların möhkəmləndirilməsinə nail olması mümkün olmuşdur. Həmçinin bugün bura toplaşdığımız səbəb çərçivədən kənar adlı tədbirdə də tərəfdaş qismində Regional İnkişaf İctimai Birliyi çıxış etmişdi. Tədbirdə Down sindromlu şəxslərin fərdi bacarıqlarının sistemli şəkildə inkişaf etdirilməsi və həmçinin onların yaratdığı əsərlərin cəmiyyətə sərgilənməsi bir baxımdan həm də cəmiyyətin onların daxili potensialının cəmiyyətin diqqətinə çatdırılmasına nail olmuşdu. Biz də buna görə çərçivədən kənar sərgisinin tərəfdaş qismində olduğumuza görə, bəli, iştirakımıza görə məmnunuq və Daddıya öz təşəkkürümüzü Aydındır xanımlar, bax biraz əvvəl bir sərgidən danışdıq. Siz daha doğrusu belə bir ümumi bir məlumat verdiniz. Tədbirdə, daha doğrusu sərgidə ən yadda qalan məqamları istəyirik tamaşaçıların nəzərdə çatdıraq ki, bu vaxta qədər bu Heydər Əliyev Fondu və yaxud sizin kimi bir birlik çox tədbirlər keçirilib. Bu dəfəki tədbirdə hansı özəl məqamlar oldu? Bizim ümumiyyətlə uşaqlarımız, gənclərimiz, bizlə bərabər çalışan gənclər hər biri özü çox fərqli və maraqlıdır və fikirləşirəm ki, məsələn, bizdə Talih var. Talihdə çox fərqli kadrlar alındı. Sərginin ortasında yorulduğum çox belə, hətta bu sosial şəbəkələrdə də çox böyük maraqla qarşılandı və eyni zamanda da tədbirdə öz əsərin birbaşa olaraq yüksək rəhbərliyə təqdim etdi və çatdırdı ki, bunu mən bütün əsəri özü yəni göstərməyə başladı və fikirləşirəm ki, biraz yadda qalan oldu və fərqli olaraq eyni zamanda mən qeyd etmək istəyirəm ki, biz sərgidən sırf bu çərçivədən kənar tədbiri üçün bir xüsusi bir mahnı musiqi hazırladıq və bu musiqini həmin uşaqlar ifa etdilər. Deməli, elə musiqimizin adı çərçivədən kənardır. Çox maraqlıdır və mən çox istəyərdim bugün o uşaqlar da burada olsun. Sadəcə limit, mən bildim ki, limitimiz var, ona görə də iştirak edə bilmədilər. Amma inşallah növbəti dəfələrdə biz çox istəyərdik ki, bizim uşaqların ifasında çox maraqla da qarşılandı. Məhbə xanım, maraqlıdır. Sizin bu sosial sahibkarlıq müəssisəsi təşkil etdiyi tədbirlərdə yalnız paytaxt Bakı ilə kifayətlənir, yoxsa regionlarda da bununla bağlı hansısa bir addımlar atmağı düşünürsünüz? Bəli, biz deməli başlanğıc üçün fikirləşirik ki, pilot layihə kimi Bakıda fəaliyyətə başlayaq. Hansı ki, artıq növbəti planımız artıq bizim 18 ay müddətində sırf Down sindromlu gənclərin 18 yaş üzəri iş qabiliyyətinin artırılması üçün onlara mütəmadi təlimlərin keçirilməsidir və bununla bağlı biz fərqli addımlar artıq atmışıq. Biz indiyə kimi BIP-nin dəstəyi ilə Çinə və Hindistana səfər etmişik. Sırf daddı deyəndə mən bildirmək istəyirəm ki, dadının ümumiyyətlə məqsədi nədir? Daddı iki əsas məqsədə xitab eləyir, xidmət edir və bunlardan birincisi ekoloji xidmətdir ki, hansı ki biz çalışırıq ki, ətrafda plastik tullantıların azaldılması üçün yeyilə bilən qapqacaqlar istehsal edək. Nə gözəl. Bununla bağlı biz artıq Çinə və Hindistana səfər etmişik, tədqiqat səfəri. Hələ sifarişdir, yəni hazır deyil. Hazırlanma mərhələsindədir. Yəni planımız odur ki, Down sindromlu gənclər üçün iş yeri yaradaq. Tutaq ki, bu fincandan səbinə, bu çayı içdim, qəhvəni içdim. Bəli. Sonra fincanı da yeyəm. Elə olacaq, nə maraqlıdır. Fərqli dadlarda olur. Mütləq gəlin o hazır olandan sonra. Mütləq. Fərqli dadlarda olacaq bu. Hətta təkcə stəkanlar deyil, qaşıqlar, çəngəllər, bıçaqlar. Əsasən tamaşaçılara bir məlumat verək də, agah olsunlar, xəmir məmulatlarından. Bəli, yəni tam tərkibi tamamilə, yəni orqanik məhsullardan
yumurtadan hazırlanacaq və hər hansısa bir şəkər qatqı filan olmayacaq. Amma xüsusi Gözəl. vitaminlər, əlavələr olacaq və istənilən bir dadda ola bilər. Bu şokoladlı ola bilər, bu vanilli ola bilər və yaxud da ki, siz suplarınızı içmək istəyirsinizsə bizim şorbalar, bəli, və ona uyğun olaraq xüsusi ədviyyatlarla ola bilər. Hər kəs üçün də bu. Bəli, hər kəs üçündür. Bəli. Amma bizim müəssisədə sırf işçilərin bir 90% nəzərə almışıq ki, Down sindromlu gənclər olacaqlar. Buna görə bu müəssisəni yaratmağa planlaşdırırıq. Amma bundan əvvəl ona görə hazırlıq mərhələsində artıq biz istəyirik ki, Down sindromlu gənclərimizin əmək qabiliyyətini biraz daha inkişaf etdirək və onlara fərqli istiqamətlərdə yeni bir kurikulum hazırlanacaq və bu kurikulum əsasında onlara təlimlər, bacarıqlar veriləcək. Çox gözəl bir layihədir. Biz sizə uğurlar arzuluyuruq. Əsas odur ki, məqsəd yönlü şəkildə müəyyən bir kateqoriya var ki, onlara ünvanlanır sizin bu təşkil etdiyiniz layihələr. Uğurlu olsun deyirik. Çox sağ olun. Dostlar sizə və xatırladaq ki, əziz tamaşaçılarımız, studiyamızın qonaqları Dadlı Sosial Sahibkarlıq Müəssisəsinin rəhbəri Məhbubə Əliyeva idi və Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin əməkdaşı Jalə Muradova bizimlə bərabər idi bu səhər. Xanımlar, uğurlar arzuluruq sizə. Çox sağ olun. Minnətdarıq. Təşəkkür edirik. Bəli. Səhər çağı efirdədir əziz tamaşaçılarımız.